seyitti kəndinin ərazisini deyik. Mənim üçün çox əziz olan yerlərdir bu yerlər. Doğma yerlərdir. Burada böyümüşəm. Bak, bu kötəl arxıdır. İndi qurumuş, quruyubdur demək olar ki. Adətən buradan həmişə su olardı. İlin çox nadir hallarda, ilin müəyyən bir vaxtlarında su olmazdı, amma həmişə su olardı. Ha, burada hiss olunur ki, burada bu Şahbulaqdan su xətti çəkilmişdi. Onun o xəttin görünü turbasını, borusunu çəkib, qazıb aparıb erməni vəhşiləri. Bu kötəl arxının üstündəki körpüdür. Ha, bu buradan körpü əsas yoldur. Buradan Ağdəriyə gedən yoldur bu. Ağdam Ağdərə yolunun başlanğıcı demək olar. Sonra bura yenə həmin kötəl arxı buradan çıxırdı və bizim evin qabağına qədər gedirdi. İndi bu kötəl arxının içərisini görürsüz. Bax belə bu da dolubdu. Ha. Amma burada evlər sökülüblər hamısı. Burada məsələn Boran müəllimcilin evidir bizim həmkəsbimiz. Sonra qabaqda da evlər var. İndi bunlar buradan aydın görünmür. İndi biraz qabağa getsək, yəqin ki biz davam edərik çəkilişi. Qabağa getsək görür çox şeylər görünəcək. Bax bu indi mənim əlimi uzatdığım istiqamətdə görünən bu bir mərtəbəli bina əvvəllər kərpiz zavodu olmuşdur. Biz hələ görməmişdən qabaq, bizdən mənim yaşımdan qabaq. Sonra burada profilaktoriya yerləşirdi. Və bunun arxasında profilaktoriyanın böyük bir binası vardı. O binadan əsər-əlamət qalmayıbdı. Profilaktoriyanın ərazisidir. Hə, burada yenə, bax burada uzaqdan tikili görünür. Bizim Tillər Məktəbinin binasıdır. Amma o binanın sahibi mənim atamın əmsi Rıza bəy olubdu. Rıza bəyin evi idi o. Sonralar məktəb kimi istifadə olunmuşdu. Hətta müharibə illərində o binadan xəstəxana kimi, hospital kimi istifadə ediblər. Burada bütün kənd ağaçlıq idi, bağ-bağat idi. İndi burada o ağaçlardan, bağ-bağatdan demək olar ki, əsər-əlamət yoxdur. Demək olar ki, düzəngahdır. Buradan baxanda nəinki kəndimizin bütün Ağdamın ərazisində başlanır görünməyə. Bax, indi burada baxırıq, profilaktoriyanın ərazisidir bura. Profilaktoriyanın heç nəyə qalmayıbdır. Hər şeyi söküblər. Aparıblar, daşıyıblar. Burada böyük bir tikili var idi, ondan da əsər-əlamət yoxdur. Bu yolun kənarında bizim evimiz vardı, indi onun xarabalıqlarıdır. Bax, burada görünür, burada böyük bir artizan, böyük deyəndə artizan quyusu var idi. O artizan quyusunun, arteziyanın transformatorunun altlığıdır, beton altlığıdır. Bizim evimiz görünür burada. Bax, daşları biraz da qaralmış hissəsi. O ev bizim evimizdir. Aşağısından 10 daş hündürlüyü var idi və 10 daşın üstündə də ev, deməli 2 otaq, bir eyvanı və mətbəx olan ev idi. Qarşı tərəfdə görünür mənim bibim mamam oğlu Şəmsəddinin evidir. O görünür. Sonra qonşumuz Elmanın evi görünür. Burada mənim qaça əmgilin evi deyəsən görünür. Hə, o ev, baxın, orada hətta aşağısında rəngli suvaq görünür. O qaça əmgilin evidir. %100 qaça əmgilin evidir. Burada Tilli ayaqda qeydən Tillər Məktəbi görünür burada. İndi ağac qarşısını tutur mənim tərəfdən, amma Tillər Məktəbi atamın əmsi Rıza bəyin evi. Sonralar məktəb kimi istifadə olunubdu və bir müddət müharibə dövründə də hospital kimi istifadə olunub. Bu qonşumuz Yusif Kişigilin evidir, qohumumuz, həyat yoldaşı İdeliya xanım, Allah rəhmət eləsin hər ikisinə. Sonra bu üzbə-üzdə yenə Yusif Kişinin ata evidir bu. Burada iki ailə yaşayırdı, birində Dərzi Nizamigil yaşayırdılar, biri də Ərşad yaşayırdı. Mən bilən Ərşad rəhmətə gedirsə, Allah rəhmət eləsin, sağ-sağlıq, canı sağ eləsin. Burada bizim evin qabağından, yolun qırağı ilə Şahbulaqdan şəhərə çəkilmiş su xətti var idi ki, ermənilər bu su xəttinin borularını çıxardıblar. Bu boşluq yerdə bir kərpiçdən ev var idi. Onun demək olar ki, əsər-əlamət qalmayıbdı, yoxa çıxıbdı. Orada üç bacı yaşayırdı. Orada uzaqda ev görünür. Bizim bu yaxınlarda rəhmətə getmiş kürəkənimiz, yeznəmiz Əli Hüsətgilin evidir. Sonra burada Qara Kişinin evi var idi. Allah verdi gilin evi var idi. Uzaqda görünən evlərdən sözün düzü seçə bilmirəm ki, hansı hansıdır. Amma Allah uzaqda
Xıdırlı kəndi görünür. Və o dağların arasında da Xramor kəndidir. İndi bilmirəm burada çəkilişdə o görünə bilər ya yox. Bütün bu hündürlüklər hal-hazırda Azərbaycan ordusunun nəzarətindədir. Azərbaycan ordusu yerləşibdir və Qarabağın bütün o digər ermənilər yaşayan ərazilərinə nəzarət bax bu hissədə bizim ordunun əlindədir. Buradan Şahbulaq dağı, hətta Şahbulaq qalası dediyimiz qala görünür. Burada məhlədə yenə heç kimin evi qalmıyor. Mənim əmim oğlu Adil təzə ev tikdirirdi. Onun evin qalıqları var, görürəm. Belə, burada dəmir-dümür yığıb erməni alçaqları. Bu nə dəmir-dümürdür, heç başa çıxmaq olmur, yığılıbdır. Sonra maraqlı bir şey, yol boyu və həyətlərin kənarına belə dəmir hasar mı deyək, nə bilim, dəmir məftilindən hasarlayıblar. Hansı məqsədlə, hansı niyyətlə bilinmir. Sonra bizim bax, bu ərazidə qazıb, belə dərə təpə yer yox idi, buraları qazıblar. Hətta hiss olunur ki, buradan deyəsən, bəlkə də nəsə qazıb aparıblar. Bütün bu panoram bizim kəndin, bizim məhlənin, Seyiddinin, Seyiddi kəndində bizim məhlənin panoramı buradan görünür. Ermənilər burada bir dənə daşı qoyublar. Üstəlik bütün ağaçları, burada hamının həyətində meyvə ağacı var idi. Bir dənəsi də qalmayıb. Bizim həyətimizdə böyük gilas ağaçları var idi, nar ağaçları var idi. Qonşu Ermancilin həyətində yenə hər tərəf, Yusuf Kişicilin həyəti hamısı deməli bağ-bağat idi. Nar ağaçları qalıbdı. Çox belə bizim evin içindən ağaçlar bitir, mən yaxın gedə bilmədim indi bu mina təhlükəsinə görə. Orada da hansı ağaçlarsa qalıbdır. Evimizin uçuqlarına baxıb ancaq kədər hissi keçirmək olur. Allah lənət eləsin ermənilərə. Belə bizim əhlədir, mənim bütün 29 yaşına qədər həyatım burada keçibdir. Digər evləri də indi hansını ki, mən bəlkə də bilmirəm, yadına çıxır evləri tanıya bilmədim. Bax, bu evlərdən də evlər bax bu vəziyyətdədir. Qonşular hansı görə bilirsə, bilirlər ki, belədir. Gəlib görənlər də var yəqin həyətlərin. Biraz arxada, bax o düz, biz düz deyirdik, orada taxıllıq deyirdik, o qıyaslı kəndinin ərazisidir. Orada ermənilərin hərbi hissəsi yerləşibdir. Bugün də o tikil orada qalır. 7 xırman deyirdik, bax o dağa, 7 xırman dağıdır o. Xramortun baş üzərindəki o yüksəklər hamısı bizdədir. Amma heç bir kəndimiz yəni dağıntıdan kənarda qalmayıbdır. Səmiyyə xala gilin evi idi ora. Belə, məhləmizdən qalan budur. İnşallah tikintikləri görürsünüz. Bir nömrəli məktəb bizə lap yaxın ki yerdə tikilib. Qarşıda bu kranlar görünür, orada tikintilər gedir. Ağdamın yeni yaşayış binaları tikilir, şəhərin mərkəzi hissəsidir ora. Amma indi sağlıq olsun, bəlkə də bizim kəndin ərazisin, bizim evlərin ərazisin, nə vaxtsa bizim özümüzə məsələn, imkan yaradılsa, burada biz özümüz evlərimizi tikə bilsək daha yaxşı bəlkə də ola bilər. İnşallah, yəni yəqin ki, hər şey yaxşı olacaq. Şükür bugünə Ağdam azad olunubdur. Cənab Prezidentin qətiyyətli fəaliyyəti sayəsində bu yerlər bir cürlə atılmadan ermənilər buranı tərk ediblər. Məğlub olduqlarına görə buranı tərk edib gedirlər. Amma bütün onlardan sonra bizə bu xarabalıqlar qalıb. İnşallah bu xarabalıqların yerində yenə də gözəl evlər tikiləcəkdir. Yəqin ki, Allah xalqımıza, dövlətimizə güc-qüvvət versin ki, bu işləri görə bilsinlər.